ARB Arantı kanalının efirində Bankir layihəsi başladı. Həftənin bazar gündə hər kəsə xoş istirahət, xoş bir həftə sonu dilirik və intellektual bir proqramla bu həftədə evlərinizin qonağıyıq. Artıq bu mövsümə olan ikinci efirə start vermişik. Yəqin ki, ötən verilişdən yadınızdadır. Studiyamızın iştirakçıları kimlər olur? Necə bir oyun təqdim edirlər və təbii ki, studiyada necə bir müzakirə gedir? Şəxsən ilkin nəticələr yaxşıdır. Çünki studiyaya çağırdığımız qonaqların həm həyat təcrübəsi, həm iş təcrübəsi haqqında yetərincə burada maraqlı söhbətlər aparırıq və təbii ki, veriliş intellektual olduğuna görə iştirakçılara suallar da təqdim edirəm. Verilişin əsas formatından bir o qədər də uzaqlaşmırıq. Suallar təqdim edəcəm bugünkü verilişdə də iştirakçılara. Bir saat ərzində 30 sual. Görək, 30 sualdan iştirakçılarımız neçəsinə doğru cavab verə biləcəklər və təbii ki, sualların cavabının bir nəticəsi də var, uduş qazanacaqlar. Təbii ki, hər veriliş bunu qeyd edirik, uduşu ön plana çıxarmaq fikrində deyilik. Vacib olan 16 yaşdan yuxarı şəxslərin verilişimizdə iştirakı onların biliyini, zəkasını təqdim etməkdir. Çünki regionlarda həqiqətən intellektual şəxslər var və bu savadın, bu biliyin gizlənməsi o qədər də yaxşı deyil. Təqdim etməliyik, gənclərimizə nümunə kimi göstərməliyik biz bu iştirakçıları. Bugün də studiyamızda 3 nəfər iştirakçı var. Onları salamlayıram, hər birinizi xoş gördük və əminəm ki, sizinlə də maraqlı bir oyun təqdim edə biləcəyik bizim izləyicilərimizə və oyunun qaydaları haqqında qısa bir xatırlatma edim. Daha sonra iştirakçılarımızla söhbətimizə başlayacaq, onlarla tanış olacaq. 3 turdan ibarət olacaq. Oyunumuz hər bir turda 10 sual təqdim edəcəm iştirakçılara. Birinci tur çox asan suallardan təşkil olunubdur və hər bir doğru cavaba görə iştirakçılar 1 manat balanslarına xal yazdıra bilərlər. Və ikinci tura daha sonra keçid alacaq. Birinci tur tamamlayandan sonra ikinci turda suallar bir qədər fərqli olacaq. Konkret olaraq hansısa bir sahə ilə, bir ixtisaslarla bağlıdır. Amma bu da asan olmalıdır, çünki hər bir yaş təbəqəsinə aid olan şəxs bu sualların cavabını biləcək. Və doğru cavaba görə iştirakçılar balanslarına 2 manat əlavə edə biləcəklər. İkinci turdan sonra üçüncü tura başlayacaq və bu turda da 10 sual təqdim edəcəm. Bu, daha əyləncəli bir tur hesab edilir. Demək olar ki, bu da asan olacaq. Həm onların yaş səviyyəsini nəzərə almışıq, həm də həyat təcrübələrini. Yəni, suallar, bax, bütün bunlarla tarazlaşacaq. Üçüncü turda hər bir suala görə iştirakçılar 3 manat balanslarına məbləğ yazdıra biləcəklər. Amma bir fərqli cəhəti var. Üçüncü turun səhv cavab verdiyi təqdirdə iştirakçının balansından müəyyən bir məbləğ tutulacaq. Elə nə qədər yazılıbsa, o qədər də tutulacaq. Yəni, üçüncü turun cəriməsi də var. Bax belə, oyun qaydalarını izah etdim və deyim ki, sualı təqdim edəcəm. İştirakçılardan kim bilirsə, elə mən sualı təqdim etdiyim müddətdə də işığı yandıra bilər. İşığı yandıracaq, daha sonra təxminən 30-40 saniyə müzakirə aparacaq, yəni ki, konkret bir vaxt limiti yoxdur. İstənilən vaxt iştirakçılar sual haqqında danışa bilərlər. Mən özüm də hər bir iştirakçıya alternativ variantlar təqdim edəcəm, cavabı düzgün tapmaqda maksimum şəkildə yardımcı olmağa çalışacağım. Bəli, iştirakçılarla tanış olmağın artıq vaxtıdır. Bir daha hər birinizi salamlayıram. Bugünkü oyunumuzda da bir xanım, iki bəy iştirakçı var. İstəyərdim elə xanımdan başlayaq. Hoş gördük. Çox sağ olun. Tanıyaq sizi. Özünüz təqdim edin. Zəhmət olmasa ucadan danışaq. Ehtibar xanım, Bərdə rayonundan. Yəni, fəaliyyətim çox şahəlidir. Təhsilinizdən başlayaq. Əvvəldən başlayaq. Mən əvvəldən Bərdə Pambıq Açıq Tipli Səhmədar Cəmiyyətində mühəndis texnologi işləmişəm. Hal-hazırda sahibkarlıq fəaliyyəti ilə, həm də ictimai-siyasi fəaliyyətlə məşğulam. Bərdə Şəhər Bələdiyyəsinin üzvüyəm. Və başqa bir cəmiyyətin də sədri. Bəli. Bu haqda da? Bəli, Azərbaycan Qarabağ Müharibəsi Əlilləri, Veteranlar və Şəhid Ailələr İctimai Birliyi Bərdə rayon filialının sədriyəm. Və bildiyim qədəri ilə siz həmin ailələrlə çox sıx münasibətdə olursunuz. Maksimum şəkildə cəmiyyətə yararlı bir vətəndaş kimi, həmin cəmiyyətin sədri kimi o insanlara maksimum şəkildə yardım etməyə çalışırsınız. Həm mənəvi, həm də digər. Bəli, yəni biz çalışırıq ki, daima onların yanında olaq, onların
hər bir hansısa ya mənəvi ya maddi çətinlikləri zamanı istəyirik ki, mümkün olan köməkliyə eləyək və ən əsas da onlara hüquqi yardımlar olur, dəstək olunur, maddi yardımlar da göstərilir. Və qeyd etdiniz ki, mühəndis texnoloq kimi çalışmısınız. Bəli. Son dövrlərdə də Azərbaycanda qeyri-neft sektoru sahəsinə maraq artır. Bəli. Yenidən bu sahədə çalışmaq istəyərdiniz? Əlbəttə. Əlbəttə, çox. Yəni, bugün Respublikamızda kənd təsərrüfatına göstərilən dövlət səviyyəsində diqqət və qayğı hər bir regionda yaşayan insanların, o cümlədən də Bərdə vətəndaşlarının ürəyincədir. Çünki bugün əsas iqtisadiyyatımız neftin yeməsi ilə əlaqədar olaraq kənd təsərrüfatının üzərinə düşür. Ona görə də bir kənd təsərrüfatı mütəxəssisi olaraq, bir sahibkarlıq fəaliyyəti ilə məşğul olaraq bildirmək istəyirəm ki, hər kəs bu sahədə əməyini əsirgəməməlidir. Bir qarış torpağımız belə boş qalmamalıdır. Biz yəni torpaqdan səmərəli istifadə etməliyik. Bugün əsas yük deyərdim ki, kənd təsərrüfatının üzərindədir. İqtisadiyyatımız kənd təsərrüfatına söykənirsə, bir kənd təsərrüfat mütəxəssisi kimi mən bu göstərilən diqqət və qayğıdan həm razıyam, həm də istəyirəm bir vətəndaş olaraq öz fəallığımızı artıraq. Allah uğurlar arzu edirəm sizə. Çox sağ olun. Və bir nömrəli iştirakçımız Avtomobil müəllim, sizi tanıyaq. Özünüz haqqınıza bir balaca məlumat verin. Mikail Avsandır Məhəroğlu, Yevlax şəhər bir nömrəli tam orta məktəbdə direktor müavini işləyirəm. Ali təhsilli Azərbaycan dili ədəbiyyat müəllimiyəm. Özüm ədəbiyyatçı olduğuma görə Azərbaycan ədəbiyyatının, dünya ədəbiyyatının nümayəndələrinin yaradıcılığı ilə tanış olduqca və eyni zamanda Azərbaycanın gözəl təbiəti, insanları, vətənimizdə gedən quruculuq işləri və eyni zamanda müxtəlif vaxtlarda Qarabağ döyüşlərində qəhrəmanlıq göstərmiş Azərbaycan oğullarının şücaətləri, qəhrəmanlıqları məndə o təsir yaratmışdı ki, mən də ədəbiyyatçı kimi poeziyanın öz fikirlərimi ifadə edeyim. Uğurlar arzu edirik sizə və üçüncü iştirakçımız Mirtalih müəllim, sizinlə də bir qədər yaxından tanış olaq. Əvvəla çox sağ olun, təşəkkür edirəm öz adımdan. Bizi dəvət etdiyiniz üçün. İsmailzadə Mirtalih Mirsəhəboğlu, Yevlax şəhər təhsil şöbəsində tarix fənni üzrə metodist. Ali təhsilliyəm, Yevlax şəhər təhsil şöbəsində 6 ildə çalışıram. Çətindir təhsil sahəsində çalışmaq? Təhsil sahəsi geniş bir sahədir, yəni, çox əmək tələb edən bir sahədir. Yəni, çətindir əlbəttə, çətinliklər də var. Müəyyən çətinliklər də olur, ancaq biz öz gücümüzlə, əməyimizlə çalışırıq ki, təhsil sahəsində müəyyən yerləşdirə əldə edək. Maraq dairənizdə tarixdən başqa nələr var? Fənlə əlavə başqa, mənim əsasən kitab oxumaqla çox maraqlanıram. Dünya ədəbiyyatı ilə, Azərbaycan klassik ədəbiyyatı ilə maraqlanıram. Bir də internet əsas. Təbii ki, internet həyatımızın artıq ayrılmaz bir parçasıdır. Bəli. 30 sual təqdim edəcək veriliş boyu. Təxminən neçəsinə cavab verə bilərsiniz? İntuisiya nə deyir? 25-inə. 25-inə. Yüksək nəticə dediniz. İndi görək, təbii ki, verilişin sonunda nəticələr necə olacaq? Uğurlar arzu edirəm sizə də. Hər 3 iştirakçı ilə artıq tanış olduq. Mən də verilişin formatından danışdım. Oyunun qaydalarını izah etdim. Artıq çox vaxt itirməyək və birinci tura başlayaq. Birinci turun ilk sualını təqdim edirəm. Diqqətlə dinləyin. Sual belədir. Google nədir? 3 nömrəli iştirakçı ilk olaraq işığı yandırdı və az öncə qeyd etdiniz və dediniz ki, internetlə maraqlanıram boş vaxtlarımda. Google internet axtarışıdır. Nə axtarsınız daha çox? Daha çox öz sahəmlə bağlı məlumatları və bir də dünyada gedən proseslərlə bağlı internet məlumatları daha fəal şəkildə verilir, daha tez verildiyinə görə ən çox internet vasitəsilə xəbərləri izləyirəm. Elə bir nə isə sizi maraqlandırıb ki, Google-a daxil etmişsiniz və Google axtarıb çıxara bilməyib onu? Əslində elə bir, o biraz bizdə orfoqrafiya ilə bağlıdır. Müəyyən yazılar ingilis dilində yazanda, rus dilində yazanda həmin məlumatlar çıxır. Bəzən Azərbaycan dilində yazanda o məlumatlar Azərbaycan tərcüməsi olmaq üçün çıxmır. Amma belə ingilis dilində yazanda o məlumatlar çıxır. Aydındır. Və sual belə idi. Google nədir? Cavab?
Google internet axtarışıdır. Bu doğru cavabdır. Bəli, internet axtarış sistemidir. Birinci turun növbəti sualına keçid alırıq. Qırmızı kitaba nələr daxil olur? Bir nömrəli iştirakçı ilk olaraq işığı yandırdı. Qırmızı kitaba nələr daxil olur? Qırmızı kitaba adətən təbiətdə heyvanlar və təbiətdə olan meşədə nadir ağacların adları qeyd olunur ki, onlar vaxtı ilə çox olublar, amma indi onların nəsli kəsilmək üzrədir. Tamamilə doğru cavabdır. Birinci turun üçüncü sualına başlayırıq. Məşhur bir idmançı deyib ki, ayaqla oynasalar da başla fikirləşərlər. İdmançı hansı oyunu nəzərdə tuturdu və birinci iştirakçı avtomobil müəllim, siz işığı ilk olaraq yandırdınız. Bəli, ilk olaraq mən yandırmışamsa, mənə elə gəlir ki, bu Braziliyadan Pelədir. O, futbol oyununda öz ayaqlarını öz ağlı ilə idarə edirdi. Ona görə də bu fikir ona məxsusdur. Futbolu çox izləyirsiniz o zaman? Futbolu, yox, ümumiyyətlə idmanın müxtəlif növlərinə marağım var. Futbola da hərdən baxıram, amma çox yox. Amma Pelə haqqında ona görə tez dedim ki, bilirdim. Və sual belə idi, məşhur bir idmançı deyib ki, ayaqla oynasalar da başla fikirləşərlər. İdmançı hansı oyunu nəzərdə tuturdu? İdmançı futbol oyunu nəzərdə tuturdu. Doğru cavabdır. Növbəti suala keçid alırıq. Sual belədir. Kəlağayı nədir? Bir talih müəllim, ilk olaraq sizin işıq yandı. Kəlağayı baş örtüyü, qadın baş örtüyü. Bəlkən hazırlanır, səhətindəmsə. Bəli. Kəlağayı baş örtüyü sayılır. Son dövrlərdə demək olar ki, kəlağaydan istifadə edənlər yox dərəcəsindən. Demək olar ki, çox az istifadə edirlər kəlağaydan. Ancaq mənlə başa düşürəm ki, bu kəlağa bizim milli geyim simvolumuzdur qadınlarımız üçün. Hər zaman onu yaddan çıxartmaq lazım deyil və onu istifadə etmək lazımdır. Kəlağayı baş geyimidir. Tamamilə doğru cavabdır. Növbəti, birinci turun 5-ci sualına başlayırıq. İlk dəfə atom bombası hansı ölkəyə atılıb? Aftan Dilməlim, ilk olaraq sizin işıq yandı. İlk dəfə atom bombası Amerika Birləşmiş Ştatları tərəfindən Yaponiyaya, Xirasima, Nagasaki şəhərlərinə atılmışdı və burada çox dəhşətli 100 minlərlə insan həlak oldu. Yəqin ki, bunun haqqında tarix müəllimi yaxşı bilir. Ancaq mən biraz cəhd bastım düyməni. Eyv yox, təbii ki, oyunun qaydası budur. Kim ilk olaraq cavab haqqında məlumatı varsa, işığın yandırma haqqına malikdir. Hansı ölkəyə atılıb cavabı? Yaponiya. Bəli, tamamilə doğru cavabdır. Nagasaki, Xirasima, dəqiq bilirəm ki, burada kütləvi qırğınlar olmuşdur. Növbəti suala keçid alırıq. 40 ağıllının yığışıb quyudan çıxara bilmədiyi nədir? Bir talih müəllim, sizin işıq ilk olaraq yandı. Deyindir. Bəli, el məsələləri, atalar sözləri ilə aranız necədir? Yaxşı, hansını gündəli həyatda işlədirsiniz? Atalar sözünə daha çox ehtiyac olur gündəlik. Hansına daha çox? Bu, baxır, situasiya ilə bağlı, işdə müəyyən bir vəziyyətlə bağlı istifadə olunur. Belə vəziyyətlə bağlı istifadə olunur ən çox. Bəli, indiki vəziyyət də belədir ki, bu sualın cavabını deyəsiniz, 40 ağılının yığışıb quyudan çıxara bilmədiyi nədir? Təbii ki, daşdır. 40 ağıl yığışdı, deyil, bir daşı quyudan çıxara da bilmədi. Bir dəli bir quyuya daş atır, 40 ağıl yığışır, daşı çıxara da bilmir. Tamamilə doğrudur. Fikirləşirəm ki, bu verilişdə sualları deyəsən çox asan etmişəm. Növbəti suala keçid alırıq. Bunlardan hansı ağac deyil? Vələs yoxsa vələmir? Bir talih müəllim, ilk olaraq sizin işığınız yandı. Sualın cavabı vələmirdir. Vələs ağacdır bilirik, ağaç növlərindən biridir. Vələmir isə bitkidir, yerdə çiçək asan bitkilərdəndir. Vələs, vələmir. Vələmir. Bəli. Vələmir taxılda, taxılın zəifi olanı sönür vələmirləşir. Onun toxumundan həbəri, ona görə də vələmirləşir. Arpaya oxşuyur, arpa bitkisini oxşuyur. Yem bitkiləri çatmadığına görə, azot, müxtəlif qida olmadığına görə taxıl səpələrindən sonra zəifləri vələmir kimi çıxır. Bəli, Mir Talih müəllim, tamamilə doğru cavabı idi bu. Növbəti suala başlayırıq. Yunanca
analiz, parçalama demektir, yoxsa birləşdirmə? Bir Talih müəllim, yenə ilk olaraq sizin işığınız yandı. Analiz adından da məlum olur, parçalama deməkdir. Bəs birləşdirmə nə ola bilər? Birləşdirmə sintez mənimlə başa düşürəm. Sadəcə maraq xatirinə soruşdum. Yəni, əsas cavab analizin nə demək olduğudur. Sual necə idi? Yunanca analiz parçalama deməkdir, yoxsa birləşdirmə? Parçalama. Cavabınızı qəbul edirəm. Bəli, bu doğru cavabdır. Analiz Yunancadan tərcümədə parçalama deməkdir. Növbəti suala keçid alıram. Guinness-in rekordlar kitabına nələr daxil olur? Bir Talih müəllim? Tövbə olsa bilir ya onu. Bu yerlər üstündə olur, mədə söylə. Eşitək sizi. Guinness-in rekordlar kitabına nələr daxildir? Qeyri-adi bacaraqlar göstərən qabiliyyətinə malik olan insanların daxildir. Azərbaycandan kimsə tanıyırsınız, o kitaba adını yazdırmağı bacaran. Kim yazdırıb mı? Bəli. Kimsə adı daxil olub? Xeyr, məncə daxil olub. Azərbaycandan məhərə gəlir ki, Guinness-in rekordlar kitabına mətbəximizlə bağlı bir nəfərin adı düşübdür, amma aşbazlı adı yadına qalmış. Məhərə gəlir ki, Guinness-in rekordlar kitabına düşüb. Amma mən bildiyim, Gürcistanın Borçalı mahalında yaşayan Etibar Elçiyev adlı magnit adam Guinness-in rekordlar kitabına düşüb və 50 metal qaşığı öz bədəni üzərində saxlamağı bacarırdı. Azərbaycanlı, Gürcistan vətəndaşıdır. Gürcistan Azərbaycanlısı. Bəli, Gürcistanın Borçalı mahalında yaşayırdı. Və dediyiniz cavab qəbul edirəm, bu doğrudur. Birinci turun sonuncu sualını təqdim edirəm. Diqqətlə dinləyin. Hansı xalqın nümayəndələri özlərini Mexikano adlandırır? Avtandil müəllim, ilk olaraq sizin işıq yandı. Mənə elə gəlir ki, tam əmin deyiləm, amma mənə elə gəlir ki, bu Meksika. Nəyə əsasən belə fikirləşdiniz? Birincisi, o birinci hecası ora uyğun gəlirdi. İkincisi də Meksika dövlətində yaşayan xalqlar qədim hinduların mənşəyi, bir də ispanların qarışıq mənşəyi ilə ibarətdirlər. Mən ona görə bu qənaətə gəldim ki, Meksika. Əslində, bu çox yaxşı bir haldır. Yəni, təqdim etdiyim suallarla bağlı daha ətraflı, daha geniş məlumatlar təqdim etməyə çalışırsınız və dediyiniz cavab tamamilə doğrudur. Birinci turun 10 sualını hər birini artıq səsləndirdik və birinci tur başa çatdı. Birinci turun nəticələrinə bir nəzər salaq, iştirakçıların diqqətinə çatdırım. Belə ki, verilişin ilə əvvəlində də qeyd etdim ki, burada vacib olanı sürətli düşünüb cəld şəkildə işığı yandırmaqdır. Amma təəssüf ki, Etibar xanım bir o qədər də cəld olmadı. Cəld, bilmirəm, işığı yandırmaq ya istəmədi, ya da bir qədər çəkinir hələ ki. Yox, çəkinmədim. Nəsə elə bilirdim ki, tez vururam, amma siz dediniz ki, onlar birinci yandırırdı. Ola bilər, mən elə gəlirdi ki, mən birinci vururam, amma hamısı eyni yanırdı. Belə bir məqamda var ki, işıqlar eyni vaxtda yanma ehtimalı yoxdur. Elə quraşdırılıb ki, bir nəfər yandırır, daha sonra digəri. Ola bilər ki, mən tənbəllik eləm, gecikirəm də yandırmaqdan. Növbəti turlarda amma gözləyirik ki, daha yüksək nəticəniz olacaq və daha sürətli olmağa çalışın. Avtandil müəllim, siz birinci turda 4 suala doğru cavab verdiniz və Mirtalih müəllim, siz də birinci turda 6 suala cavab verdiniz. Və beləcə 10 sualı yekunlaşdırmış olduq. Birinci turla bağlı qısa şəkildə fikirlərinizi eşidək. Sizdən başlayaq ilə. Belədir də, bu verilən suallar bizim dünya görüşümüzə bəyat dediyiniz kimi uyğundur, həyat təcrübəmizə uyğun olduğuna görə mənə elə gəldi ki, bu suallar haqqında hamımızın fikrimiz var idi, hamımız bilə bilərdik, bilirdik. Sadəcə olaraq düymələrin basılmasında biraz naşılıq eləyirik, müəllimə də daha çox naşılıq eləyirik. Biz bir-birimizin o suallara cavab verdikcə də sevinirik ki, o suallara cavab. Şəxsən mən analiz haqqında o fikirlərinə burada çox xoşum gəldi. Bilmirəm də, onu istəyir ki, öyrəyəm. Fikirləriniz varsa, Etibar xanım, davam etdirə bilərsiniz. Yəni, doğrudan da o 10 sual çox gözəl, maraqlı tərtib olunmuşdu. Yəni, müəllim dediyi kimi, hamımız o sualları izah eləməyə gücümüz çatırdı. Sadəcə, yəni, hər iki müəllim çox aktiv oldular. Bunu mən təbii qəbul edirəm və onların uğurlarına da sevinirəm. Sağ olun.
Bir Talib müəllim, sizə işləyək. Birinci turda ən yüksək nəticə hələ ki sizdədir. Mən də iştirakçı yoldaşlarımın sözlərinə qoşuluram. Əslində bu sualları, onun sualını hamımız üçümüzlə dəyərlmiş bilirdik. Çünki bizim iş təcrübəmiz buna əsas verir ki, biz bunlar haqqında məlumatımız olsun. Belə hər kəsi uğurlar, biraz mən gərək ki, daha tez basıram knopkanı, ona görə... Elə o cür də davam edin, rahat olun. Əlbəttə ki, Etibar xanım çox doğru vurguladı, bu cür də davam edin, çünki burada hər kəs fərdi şəkildə yarışır. Ay, sonra, güzəşdə getmək lazım deyil, nə cür bacarsan o cür deyil. Uğurlar arzu edirəm sizə, bax beləcə, mehriban şəkildə oyunu davam etdirin. Birinci turu artıq yekunlaşdırdıq, nəticələrə baxdıq, fikirləri aldıq, keçid alırıq ikinci tura. İkinci tura başladıq, bu turda suallar bir qədər fərqli olacaq. Yenə 10 sual təqdim edəcəm, amma ki, bir amma var, bu da sualların müxtəlif ixtisaslarla bağlı olmasıdır. Tarixdən, ədəbiyyatdan, coğrafiyadan və məntiqdən olacaq suallar. İlk olaraq tarixdən başlayacaq. Sual təqdim edirəm, diqqətlə dinləyin və kim bilirsə həmən işığı yandırar. Sual belədir. Böyük Səlcuq İmperatorluğunun dağılmasından bir müddət sonra, daha dəqiq desək 1299-cu ildə Oğuzların qayıb oyundan olan Osman bəy yeni bir müsəlman Türk dövlətinin əsasını qoydu. Sözü gedən imperiyanın adı nədir? Osman imperiyası. Sualı bir daha səsləndirirəm. Mir Talih müəllim işığı yandırdı. Sualı səsləndirin, fikirlərinizi bildirin. 1290, bu Osmanlı ən böyük, dünyada ən böyük imperiya olan, imperiyadan biri olan Osmanlı imperiyasıdır. 1299-cu ildə yaradıldı, dünyada hökmranlıq etdi. Osmanlı imperiyası, mən bilən, mən bildiyim qədər. Cavabınız, sözü gedən imperiyanın adı? Osmanlı imperiyası. Osmanlı. Qəbul edirəm, tamamilə doğru cavabdır. Tarixlə bağlı olan növbəti suala keçid alırıq. 2 oktyabr 1992-ci ildə hansı rayonumuz işğal edilib? 1992-ci ildə. Mir Talih müəllim, işığı yandırdınız və cavabınızı eşidək. Xocavənd rayonu. 2 oktyabr 1992-ci ildə də Xocavənd rayonu işğal edilibdir. Üçüncü suala keçid alırıq, bu da tarix fənni ilə bağlıdır və məncə çox asan bir sualdır, odur ki, iştirakçılar, əliniz düymədə olsun ki, həmən işığı yandıra biləsiniz. Yer kürəsində ilk Avropa oyunları neçənci ildə keçirilib? Mir Talih müəllim, ilk işıq yenə sizdə yandı. 2015-ci ildə Azərbaycanda keçirilib. İlk Avropa yer kürəsində. Azərbaycan da yer kürəsindədir, bəli. Məntiq lazımdır. Üç dəfə Azərbaycanda keçirib 2015-ci ildə iyun ayını səhvələndirəmsə başlanmıyor. Sual qəmət olsun bir dəqiqə. Yer kürəsində ilk Avropa oyunları neçənci ildə keçirildi? 2015-ci ildə Bakıda, Azərbaycanda. Bəli, 2015-ci ildə başladı bu yarış. Tamamilə doğru cavabdır və Azərbaycan son illərdə demək olar ki, bir çox beynəlxalq yarışlara ev sahibliyi etməyə bacardı. Bəli. Bəli, bu sualda doğru cavab verdiniz. Keçid alırıq indi ikinci turun ədəbiyyat bölməsinə. Bu turda da sualları səsləndirəcəm. İndi görək kim cavab verə biləcək. Sual təqdim edirəm, diqqətlə dinləyin. Mənzum dramaturgiyanın banisi kimdir? Şar. Mir Talih müəllimin ilk olaraq işığı yandı. Mənzum dramaturgiyanın banisi kimdir? Müzəfətəli Axundov. Axundov. İşığı Mir Talih müəllim yandırıb, yəni o cavabını səsləndirsin daha sonra. Mir Talih müəllim, siz Mirzə Fətəli Axundov dediniz. Mənzum dramaturgiyanın banisi Hüseyin Cavid. Mənzum dramaturgiyanın. Bəli. Bəli, mənzum sözü. Ədəbiyyatla bağlı olan növbəti sualı səsləndirirəm. Fəzlullah Nəiminin son əsəri məhz belə adlanır. Mir Talih müəllim, işığı ya bilərəkdən, ya bilməyərəkdən yandırdınız. Sualı daha doğrusu xatırlamağa çətinlik çəkirəm. Səhv eləmirəmsə... Əslində, sualın içində cavab qismən var. Cavidannamə də səhv eləmirəmsə...
İmamettin Nəyimi. Hurufi təriqətin banisidir. Fəzlullah Nəyimi Nəsiminin müəllimidir. Nəsiminin də müəllimi. Nəsiminin dövründə Şamaxıda o olubdu. Baş şəhərinin özündə də olubdu bir müddət. Həmin o öz müridlərinə müəyyən bir təriqətin təbliğ etməklə məşğul olubdu. Aydındır və işığı Mir Talib müəllim yandırdı və sonuncu cavabı da elə sizdən eşidək. Fəzlullah Nəyiminin son əsəri belə adlanır. Nəsiyyətnamədir. Necə? Nəsiyyətnamə. Nəsiyyətnamə. Qəbul edim ya yox? Divannamə. Nəsiyyətnaməni qəbul edin. Nəsiyyətnamə. Və sual belədir ki, Fəzlullah Nəyiminin son əsəri. Əgər sondursa, vəsiyyət olma ehtimalı var idi. Vəsiyyətnamədən söhbət gedirdi. Yəni, adətən sonunda vəsiyyət edirlər. Bəli, bu doğru cavab olmadı. Ədəbiyyat fənninin növbəti sualına keçid alırıq. Fars atalar sözünə görə bu adam bir işi iki dəfə görər. Bir işi iki dəfə? Fars atalar sözünə görə bu adam bir işi iki dəfə görər. Səhv düzə aparmırlar bir də. Bir dəfə görə bilər. Adansın, səbirsiz adam bir işi iki dəfə görür. Tərs. Heç kimin işığı yanmadı. Ta ki, vaxt bitənə qədər. Və son anda Mir Talib müəllim işığı yandırdı, amma vaxt artıq tamam olmuşdu, fondakı musiqi dayanmışdı. Amma belə ümumi şəkildə artıq fikrinizi deyə bilərsiniz hər biriniz, çünki artıq cavab qəbul etməyəcəm. Sadəcə fikrinizi bildirin, maraq xatirinə. Səbirsiz adamla uyğun gəlir, təcrübəsiz adamla, ağılsız adamla, biraz ağılsız adamla. Haradasa. Mağansız adam. Yox, amma biraz tam... Çox dəfə görə bilər, amma səbirsiz adam iki dəfə. Səbirsiz adam biraz. Bunun bənzəri də var. Yəni, bu fars atalar sözünə görə də Azərbaycanda da var belə bir deyim. Bizdə belədir. Tələsən təndirə düşər. Fars atalar sözündə də belədir ki, bu adam bir işi iki dəfə görər, tələsən adam. Növbəti suallara keçid alırıq. Coğrafiya ilə bağlı olacaq bu suallar. Coğrafiya ilə bağlı da 3 sual təqdim edəcəyim iştirakçılara. Sual belədir. Dünya, region, ölkə əhalisi arasında şəhər əhalisinin artması, şəhərlərin rolunun yüksəlməsi, şəhər həyat tərzinin geniş yayılması urbanizasiya adlanır. Urbanizasiya latın sözüdür. Urbanus sözündən götürülüb. Bəs urbanus nə deməkdir? Sual təqdim etdim və deyim ki, sualın içində artıq mən cavabı səsləndirdim. Avtandil müəllim, işığınız yandı. Sual təkrar edim. Bəli. Dünya, region, ölkə əhalisi arasında şəhər əhalisinin artması, şəhərlərin rolunun yüksəlməsi, şəhər həyatının geniş yayılması urbanizasiya adlanır. Urbanizasiya latın sözüdür. Urbanus sözündən götürülüb. Bəs urbanus nə deməkdir? Mən indi latın dilini bilmirəm, amma mənə elə gəlir ki, sizin verdiyiniz bu sualda belədir ki, şəhərlərin inkişafı ilə əlaqədar olaraq kənddə yaşayan insanlar yerlərini dəyişməyə məcbur olurlar. Onlar iqtisadiyyatın inkişafı ilə əlaqədar olaraq yaşayış yerləri müəyyən artımla şəhərlərə gedirlər. Artım və yer dəyişmə buna uyğun gəlir. Artım və yer dəyişmə urbanizasiya sözünə uyğun gəlir. Ona görə də mən bu fikri bildirirəm. Cavabda da, sualda da... Sualda da belədir ki, urbanus nə deməkdir? Urbanus mənə elə gəlir ki, əhalinin artımı deməkdir. Artımı və yer dəyişməsi deməkdir. Bu yanlış cavabdır. Urbanus şəhər deməkdir. Növbəti suala keçid alırıq. Eramızdan təqribən 150 il əvvəl bol sulu, gürlüğü ilə fərqlənən Xuanxe və Yansızı çayları hövzəsində çiçəklənən şəhərləri, suvarma əkinçiliyinin inkişafı ilə əlaqədar sıx kanallar şəbəkəsinə malik, çox milyonlu əhalisi olan bir ölkə yerləşirdi. Bu, hansı ölkə idi?
Müxtəlif müəllim, işığı yandırdınız. Sualı təkrar etməyə ehtiyacı var. Edim. Xeyr, ehtiyac yoxdur. Mən elə əgər səhv etmirəmsə, ölkəni soruşdunuz da, hansı ölkədir? Mən Çin bilirəm, Çin olmalıdır. Çünki ilk suvarma kanallarının istifadə o cürə suvarma sistemlərini orada yaradılıb, təsərrüfat ilə bağlı. Mənə elə gəlir ki, səhv etmirəmsə, bu Çindir. Adətən Çin ilə Yaponiyanın tarixini qarışdırırlar, amma siz birbaşa Çin dediniz. Cavab qəbul edim. Edim. Cavab qəbul edirəm, bu doğru cavabdır. Söhbət Çindən gedirdi. Növbəti suala keçid alıram. Vulkan püskürməsi zamanı səthə çıxan maye nə adlanır? Lava. Avtomobil müəllim, işığınızı yandırdınız. Və... Yandı lazımdır. Vulkan püskürməsi zamanı səthə çıxan maye nə adlanır? Vulkan püskürməsi zamanı yerin maqma hissəsindən olan odlu maye çıxır ətrafa. Dəhşətli dərəcədə yandırıcı atom bombası kimi olur. Buna lava deyirlər adətən. O, qarşısına çıxan meşəni, kəndi, əhalini, insanları yandırıb külə göndərir. Lava adlanır. Bu doğru cavabdır. İkinci turun 10-cu sualını təqdim edirəm və bu məntiqlə bağlıdır. Bir bağlıca diqqətlə dinləyin, çünki çaşdırıcı ola bilər. Sual belədir. 5 bacı bir evdə yaşayır və hərəsi bir işlə məşğuldur. Birinci bacı kitab oxuyur. İkinci bacı yemək hazırlayır. Üçüncü bacı şahmat oynayır. Dördüncü bacı Facebookda dostları ilə danışır. Bəs beşinci bacı nə edir? Müxtəlif müəllim, beşinci bacı nə edir? Beşinci bacı, dördüncü bacı ilə şahmat oynayır. Üçüncü bacı ilə səhv edir. Üçüncü bacı ilə şahmat oynayır. Şahmat tək oynanılan oyun deyil. İnternet vasitəsində oylanılır əslində, gənə onda da qarşı tərəfdə olan adam olmalıdır. Şahmat ki, şəxsin oynadı olduğuna görə, bacı səhv etmirəmsə, sualın cavabı ikinci bacı ilə şahmat oynayır. Şahmat oynayan bacı ilə şahmat oynayır. Sualın cavabı şahmat oynayır. Tamamilə doğru cavabdır, bəli, üçüncü bacı ilə şahmat oynayır. Məncə, asan bir məntiq idi. İkinci turda 10 sual var idi və hər bir sualı iştirakçıların diqqətinə çatdırdıq. İndi isə nəticələrə. Bir nəzər salaq. İkinci turda yekunlaşdırdıq. Nəticələri iştirakçıların diqqətinə çatdırım. İkinci turda Avtomobil müəllim, siz bir suala doğru cavab verdiniz. Etibar xanım balansınıza xal əlavə edə bilmədiniz və Mirtalih müəllim, siz də 5 doğru cavab təqdim etdiniz. İkinci turla bağlı da fikirlərinizi eşidək. Avtomobil müəllim, sizdən başlayaq. İkinci turda olan suallar həm tarixdən, həm ədəbiyyatdan, həm də ki, mənə gəlir ki, boxsa deyilər də, ümumi suallar var idi. Ümumi dünya görüşə aid, məntiqə aid. O suallarda Mütaliyyə müəllim aktivlik göstərdib. Mən elə gəlirdi ki, suallarda çətini çəkirdim, ona görə də cavab vermək istəmədim. Risk etmədiniz, aydındır. Etibar xanım, sizə işləyək. Məndə sualların qoyuluşu məni qani eləyir. Sadəcə... İşığı yandırmağa qətiyyən tələsmirsiniz. Çox belə asta gəl, çox rahat. Yox, asta gəl, yox. Bəlkə də biraz mənim yorğun, zeyni yorğunluğumla bağlıdır. Amma mən əminəm ki, bilirsiniz, çünki sizin intellektual səviyyənizə mən çox yaxşı bələdəm. Əvvəllər də verilişlərimizdə iştirak etmişsiniz. Bəli, yəni yenə də Mütaliyyə müəllim təbrik edirik. Mütaliyyə müəllim, sizi də işləyək. İkinci tur haqqında da mən də onu deyə bilərəm ki, ikinci tur fənlərlə bağlı suallar idi və o qədər də asan suallar deyildi, yəni orta suallar idi. Sual, cavab verəcəyim suallar var idi, bəzilərində müəyyən tələsəmliyə yol verdim. Hər kəsə uğurlar arzu edirəm. Biz də sizə uğurlar arzu edirik və ikinci turu yekunlaşdırıb başlayırıq üçüncü tura. İlk olaraq musiqidən başlayacaq. Fonda bir musiqi parçası səslənəcək. Musiqini eşitməyə başladığınız andan etibarən işığı yandıra bilərsiniz. Və cavab verəcəksiniz görək, kim ifa edir həmin mahnını. Aydın mı? Hazırsınız? Musiqin fonda səsləndirək.
Mən səni sədaqətimlə aldım, həsrətimlə, müsibətimlə könlümü alsaydım. Bu zülmətimlə sənə bir güləşdim. Avtandil müəllim, işığını yandı, fondakı musiqini elə dinləyə-dinləyə cavabınızı eşidək. Mən bu musiqini babam Mirzəyevin ifasına bənzətdim. Bilmirəm, indi yanıram, yoxsa yaşlanmışam. Mən elə gəlir ki, babam Mirzəyev oxuyurdu. Dediniz ki, yaşlanmışam, amma sizin elə gənclik dövrlərinizdə də var idi bu mahnı. Bəlkə də o dövrdən yadınızda qalıbdır, gənclik xatirələri filan. Bunu həmişə Flora xanım oxuyur. Akif İslamzadə. Akif İslamzadə yox, şey mən oxşadıram. Oktay Ağayev. İşığı yandıran Avtandil müəllimdir və... Burası elə müzakirə deyil. Ad olaraq dedinizsə, səhv doğru, hər halda Avtandil müəllim qazanacaq. Yaxud da ki, itirəcək. Mahnı çox gözəl mahnıdır. Bəli, musiqi artıq bitdi. Cavabınızı eşidək. Mən baba Mirzəyevin səsinə bənzədirdim. Cavabınızı qəbul edim. Bəli. Cavabınızı qəbul edirəm. Təəssüf ki, bu yanlış cavabdır. Söhbət Akif İslamzadədən gedirdi. Bu, onun ifası idi. Və üçüncü turun birinci sualında siz artıq cərimələndiniz. Üçüncü turun növbəti sualına keçirik. Bu da musiqi ilə bağlıdır. Yenə musiqini dinləyəcəyik. Görək, bu dəfə necə, kim tapa biləcək? Musiqini fonda səsləndirək. Şövkət xanım. Etibar xanım, sizin işığınız yandı və eyni anda sizdən 1-2 saniyə sonra belə deyək, bir talih müəllim yandırdı, amma ilk olaraq sizə yandı. Şövkət xanım, Şövkət Ələkbərova. Şövkət Ələkbərova, mahnın adını deyə bilərdiniz? Şey, çox bir könül sındırmışam. Heç ifa edirsiniz özünüz belə tək olanda bir zülzünü edirsiniz? Çalışıram könül sındırmayım, amma... Çox sevdiyim mahnıdır. Bir könül sındırmışam bu axşam. Başqa hansı ifalarını dinləmişsiniz Şövkət Ələkbərova? Şövkət xanımın çox mahnıları... Hansıdır? Mən çox könül sındırmışam. Çox da onun məşhur mahnıları sadəcə mən... Və bu mahnının ifası cavabınızı bir daha deyin. Şövkət Ələkbərova. Qəbul edirəm, tamamilə doğru cavabdır. Bəli, musiqiləri tamamladıq, keçid alırıq növbəti suallara. Bu suallar daha çox göz yaddaşı ilə bağlı olacaq. Şəkil təqdim edəcəyik və bu şəkil bayraqdır, hansı ölkənin bayrağıdır iştirakçılar tapacaq. Şəkil təqdim edək. Amerikan deyil, bu Amerikan deyil, yox. Etibar xanım? Yox, səhv elədim. Müsəlman ölkəsidir. Müsəlman ölkəsidir. Mirtaliyyə müəllim, sizin işığınız yandı. Səhv etmirəmsə, bu Türkmənistanın bayrağıdır. Nəyə əsasən belə fikirləşdiniz? Bu bayrağı ayıldız Türklərə aiddir. Burada yaşıl və göy rənglər müsəlmanların çoxsunda var. Buna görə elə təsəvvür etdim ki, bu mənə elə gəlir ki, bu Türkmənistanın bayrağıdır. Cavab qəbul edin. Edin, ayrı. Cavabınızı qəbul edirəm. Bu, Özbəkistanın bayrağı idi. Siz də cərmələndiniz, siz də təbrik edirəm. Növbəti şəkilə keçid alırıq. Baxaq, görək, bu bayraq hansı ölkəyə aid olacaq? Gürcüstan. Mirtaliyyə müəllim, ilk olaraq sizin işığınız yandı. Bu bayraq hansı ölkəyə aiddir? Bu bayraq, aidindir, bayraqda olan 5 xas Gürcüstanın bayrağıdır. Bu, Gürcüstan dövlətinin bayrağıdır. Cavab qəbul edim. Bəli. Cavab qəbul edirəm. Bəli, bu doğru cavabdır. Gürcüstanın bayrağıdır bu. Şəkilləri artıq yığışdıraq. Keçək. Üçüncü turun növbəti suallarına. Bu suallar bağlıdır kəşflərlə. Çox maraqlıdır. Düşündürücüdür. Amma burada bir o qədər də tələsməyə ehtiyac yoxdur. Çünki diqqətlə dinləyin. Sualın bəlkə də ən son cümləsində ipucuları ola bilər. Sual təqdim edirəm. Sual belədir. Haqqında danışdığımız əşyanı bugün dünyada təqribən 600 milyon adam istifadə edir. Bir ildə satılanların sayı 800 milyona yaxındır. 1618-1648-ci illərdə baş verən məşhur 30 illik müharibəni yadigar da saymaq olar.
1650-ci illərdə fransız aristokratiyası arasında geniş yayılır. Çox keçməmiş bu dəb İngiltərəyə də sıçrayır. 1960-cı illərdə biraz gözdən düşsə də, 1970-ci illərdə yenidən populyarlıq qazanır. Bəziləri onun qədim Misirdə meydana gəldiyi iddiasındadır. Bəziləri isə ilk dəfə qədim Çinlilərin istifadə etdiyini düşünür. Söhbət nədən gedir? Avtomobil müəllim, ilk olaraq sizin işığınız yandı və bu hansı kəşfdir? Nə ola bilər? Mənə elə gəlir ki, bu şəmsiyə deyilir, zonti. Çətir. Bəli, çətirdir. Mənə elə gəlir ki, bu odur. Nəyə əsasən belə fikirləşdiniz? Çünki indi siz söylədiniz ki, bu əşyadan 600 minə yaxın insan istifadə edir. Bir də çətiri əsas kimi fransızlar, ingilislər bəzi klassik filmlərdə görmüşəm, əllərində belə tuturlar. Əsa kimi? Əsa kimi də istifadə edirlər, həm çətir. Ona görə də mənə elə gəlir ki, bu çəntirdir, şəmsiyyədir, zontikdir. Bunlardan? Həm də o Çində də ən çox atributlardan sayılır zontiklər. Həm də Çində həm də yer fikrimdə yerləyirlərdir, belə-belə. O da var. Balaca zontiklər orada, balaca başlar. Bir köməkli edim. Demək olar ki, qadın, kişi, uşaq, böyük, hər kəs bundan istifadə edir. Əksər insanlar da var. Müxtəlif rənglərdə, müxtəlif ölçülərdə, müxtəlif dizaynlarda var. Fransızda, ingilisində o maldı baş papaq da ola bilər. Həm dəb üçün istifadə edirlər, həm aristokrat görünmək üçün istifadə edirlər, həm rəsmiyyət anlamı daşıyır. Qalstuk ola bilər. Çətir, yelpək, qalstuk. Üçündən biridir. Bilmirəm. Yəni, sizin sadaladığınız variantlardır. Sualı bir də təkrar edirəm. Haqqında danışdığımız əşyanı bu gün dünyada təqribən 650 milyon adam istifadə edir. Bir ildə satılanların sayı 800 milyona yaxındır. 1618-1648-ci illərdə baş verən 30 illik müharibənin yadigarı da saymaq olar. 1650-ci illərdə fransız aristokratiyası arasında geniş yayılır. Çox keçməmiş bu dəb İngiltərəyə də gəlib çıxır. 1960-cı illərdə biraz gözdən düşsə də 1970-ci illərdə yenidən populyarlıq qazanır. Bəziləri onun qədim Misirdə meydana gəldiyi iddiasındadır. Bəziləri isə ilk dəfə qədim Çinlilərin istifadə etdiyini düşünür. Və Avtandil müəllim son olaraq cavabınızı eşidək. Mənə elə gəlir ki, bu əşya yelpikdir. Yelpik. Cavabı qəbul edim. Bəli, çünki qalstuk uyğun gəlmədi, obrisi də çətir də uyğun gəlmədi. Yelpikdir mənə. Yelpik. Qəbul edim. Bəli. Cavabı qəbul edirəm. Təəssüf ki, səhv cavabdır. Söhbət qalstukdan gedirdi. Qadınlar da istifadə edir, kişilər də istifadə edir. Uşaqlar da istifadə edir, rəngləri müxtəlifdir, ölçüləri, dizaynları da başqadır. Rəsmiyyət olsun deyə iclaslarda istifadə edirik. Dəb üçün istifadə edənlər daha çox xanımlardır. Açın nə demişdi, nə demiş? Niyə bir ipucu vermirdi? Yəni, ipucu verdim. Yetərincə. Hər halda, yanlış cavab oldu. Növbəti suala keçid alırıq və bu da kəşflərlə bağlıdır. Yenə də diqqətlə dinləyin. Bu əşyanın ilk prototipi 1973-cü ildə Martin Cooper tərəfindən yaradılıb. Əvvəllər çəkisi 1,4 kg olub. Bu əşya sadəcə 20 dəqiqə istifadə edilə bilərdi. 1983-cü ildə daha bir modeli satış məqsədi ilə istehsal edildi. Satış qiyməti 3.995 dollar olsa da, onu əldə etmək istəyən yüzlərlə adam vardı. Günlər ötdükcə daha da təkmilləşən bu əşya nədir? Və yenə alternativlər təqdim edəcəm. Hər kəsdə var. Elə sizdə də var. Məndə də var. Bir talih müəllim nədir o elə hamımızda olan? İşığı yandırdınız. İndiki dövrdə hamıda olan bir dənə əşyada da telefondur. Səhv etmirəmsə bu telefondur. Telefonun çəkisinə görə ilk telefonlar ağır olublar.
İlk şuraya kadar dediniz orada. Başka bir eşyanın bu kadar meşhur olmağı, herkes olmağı. Orada bir, o 20 dakika neydi? Bu eşya sadece 20 dakika istifade edilebilirdi. O mesela ilk vaxtlarda. 8.1,4 kilogram olur. Sonra tezden bir de yığırdınız o vaxt. Çok saxlama olmurdu. Kulakta çok tutmam. Mən səhv etmirəmsə telefondur. Telefondur. Cevap kabul edin. Bəli. Kabul edirəm. Bu doğru cevabdır. Söhbət telefondan gedirdi. Bəli, ilk mobil telefon. Növbəti suala keçid alırıq və bu suallar olacaq adət ənənə ilə bağlı. İndi görək adət ənənələri kim daha yaxşı bilir? Bu Azərbaycanla bağlı ola bilər, eyni zamanda digər dünya ölkələri ilə bağlı. Hindistanda uşaqların məktəblərinə aid qəribə adətləri var. Əgər hər hansı bir məktəbli bir gün dərs buraxarsa, onun cəzasını məktəbli özü yox, bu şəxs çəkməli olur. Uşağın məktəbə getmədiyi günün səhəri dərsə həm də bu şəxs gəlməlidir. Həmin şəxs kimdir? Etibar xanım. Valideyni, uşağın valideyni. İşığı yandırdınız və cavabınızı. Uşağın valideyni. Nəyə görə belə fikirləşdiniz? Ona görə fikirləşdim ki, məsuliyyət valideynləndir. Əsas məsuliyyət valideynindədir. Yəqin o uşaq bugün məktəbə getməyibsə, günahkar valideynindir. Yəni, Azərbaycanda təxminən belədir. Olmalıdır, olmalıdır. Gedişəndə valideyni çağırırlar. Bəli, valideyn məsuliyyət daşıyır. Bu uşaq niyə getməyibsə, davamiyyətinə görə. Evdə valideyndir, məktəbdə müəllimdir. Amma bizdə hər deyəndə valideynlər getmirlər, çağırılsa da. Getməlidirlər. İndi əslində, valideynlə məktəbin sıx əlaqəsi olmalıdır daima. Bütün maddi məktəblə əlaqəsi olmalıdır. Və cavabınızı bir daha səsləndirin. Bu şəxs kim olmalıdır? Valideyn. Tamamilə doğru cavabdır. Bəli. Valideynlərdən biri mütləq getməlidir. Növbəti sual təqdim edirəm. Bu da adət ənənə ilə bağlıdır. Norveçin paytaxt şəhəri Oslo'da ali məktəblərdə təhsil almaq istəyənlər üçün çox təqdir edici bir adət ənənə mövcuddur. Universitetə qəbul olunmaq istəyən hər bir şəxs bilik və bacarıq sahibi olmaqdan başqa bu pis vərdişdən imtina etməlidir. Əks halda onun adı tələbələrin adları siyahısına düşə bilmək imkanından məhrum olur. Bu, hansı pis vərdişdir? Bir dənə vərdişdir. Etibar xanım. Təbii ki, gənc tərəfindən zərərli vərdiş siqaret və içki sayılır bizim tərəfimizdən, öz adətimizdə də. Azərbaycanda məktəblərdə yaxud da ki, universitetlərə qəbul zamanı şəxsi keyfiyyətlər mən bildiyim qədərilə nəzərə alınmır. Yoxsa bir tək elə sağlamlıq kağızı ilə yekunlaşır mı? Sağlamlıq kağızı göstərir əsas, onunla yekunlaşır. O da hansısa bir yoluxucu xəstəliyin olmamasını aydınlaşdırmaq üçün. Sizcə necə olardı, hansısa bir pis vərdişə görə də tələbəni universitetə? Çox gözəl olardı ki, yəni gənclərimiz bilsək ki, bu zərər adətə görə onu ali məktəbə qəbul etməyəcəklər, tərbiyə olunardı. Cavab? Bayaq dediyim kimi, içki və siqaret. O birisi də yəni o müəyyən zərər. Qəbul edirəm cavabınızı, bu doğru cavabdır. Siqaret çəkməyən şəxslər, yəni siqaretdən mütləq şəkildə imtina edilməlidir. Üçüncü turun sonuncu suallarına başlayırıq. Bu, bölgələrlə bağlıdır. Sual təqdim edirəm, diqqətlə dinləyin. Qali Bəyqurt qalası harada yerləşir? Etibar xanım. Azərbaycanın bölgələrindən biridir. Azərbaycan bölgəsidir. Hazırda oraya gediş-gəlişimiz var. Var mı? Laf yaxşı, amma Bayburt vilayəti, regiondur, Bayburt var deyilə. Sual təkrar edeyim, mən biraz da gətirəcəm. Qali Bəyqurt qalası harada yerləşir? Həmin ilə Bayburtdu deyilən yerdə. Məncə ya Naxçıvanın ərazisidir, ya Azərbaycanın ərazisidir Ermənistan tərəfdə olur. Səhv etmirəm. Yəni, bütün suallarda demək olar ki, alternativlər təqdim edirəm. Qəbələdə. Qəbələ. Bəli, qəbələdə. Cavabınızı qəbul edim. Bəli. Cavabı qəbul edirəm, təəssüf ki, səhvdir, söhbət Şamaxıdan gedirdi, bu qala Şamaxıda yerləşir. Sonuncu sual təqdim edirəm, bu da bölgələrlə bağlıdır və sual belədir. Aydınbulaq qülləsi harada yerləşir? Aydınbulaq qülləsi harada yerləşir? Bu bölgə
ləhcəsinə, şivəsinə görə fərqlənir. Şəkir. Salih müəllim. Sizin işığınız yandı. Fiziyaya görə fərqli bölgələrimiz var, ancaq məncə Şəki olar. Şəki. Qalaları oradadır, saraylar. Düzdür, talış zonasında, masallı zonasında ləhcəsində fərqlər var. Ancaq Şəki daha çox fərqlənir. Mənimlə gəlir ki, Şəkidir. Aydın Bulaq qülləsi. Cavabı qəbul edim. Edim. Cavab qəbul edirəm, bəli, söhbət Şəkidən gedirdi, Aydın Bulaq qülləsi Şəkidə yerləşir. Üçüncü turda da 10 sual var idi və hər bir sualı artıq iştirakçılara təqdim etdim. İndi üçüncü turun nəticələrinə nəzər salaq, daha sonra ümumi nəticələrdən danışacaq. Üçüncü turun nəticələri artıq bəllidir, bu haqda iştirakçılara məlumat verin. Belə ki, Avtomobil müəllim üçüncü turda 0 xal sizdə. Etibar xanım, 2 suala doğru cavab verdiniz və Mirtalih müəllim sizlə. Üçüncü turda 2 suala doğru cavab verdiniz. İndi ümumi nəticələrə baxaq görək, bugünkü yarışda ən çox xalı kim topladı? Bəli, artıq verilişi yekunlaşdırıq. Sonda xalları bir daha iştirakçıların diqqətinə çatdırın. Belə ki, 3 tur ərzində Avtomobil müəllim əvvəllərdə yaxşı nəticələr təqdim edirdi, sadəcə 3-cü turda olan cərimələr sizin balansınızı sıfırlaşdırdı. Etibar xanım, 1-ci, 2-ci turda bir o qədər yaxşı nəticə olmasa da 3-cü turda siz suallara doğru cavab verdiniz və balansınıza 6 manat köçürə bildiniz və Mirtalih müəllim siz 22 manat qazana bildiniz bu 3 tur ərzində. Və verilişin əvvəlində də qeyd etmişdim ki, sadəcə bir nəfər xalı ən çox olan iştirakçı qazanacaq. Bu da o demək ki, Mirtalih müəllim, bugünkü verilişin qalibi sizsiniz. Təbii ki, 25 qazana bilərdiniz, sadəcə bir suala yanlış cavab vermək və cərimə 22 manatınız var. Məndə də ehtimal 25 idi, əvvəldən demişdim, ancaq sualın birinə düzgün cavab vermədim. Əsas iştirakdır. Əlbəttə ki, biz elə verilişin əvvəlinə mən qeyd etdim ki, uduşu ön plana çıxarmaq fikrində deyilik. Vacib olan regionlarımızda yaşayan ziyalı, bilikli, intellektual, həyat və iş təcrübəsi yetərincə maraqlı olan insanları təqdim etmək, tanıtmaqdır. Buna görə də sizə təşəkkürümü bildirəm. Bəli, artıq qalibi də bildik. Mirtalih müəllim bugünkü verilişin qalibidir. 22 manat qazandı suallara doğru cavab verməklə. Mirtalih müəllim, təbrik edirəm sizi, uğurlar və vacib olan təbii ki, sizin biliyiniz, zəkanız idi, sizinlə söhbət etmək, oyunda iştirakınız şəxsən mənə zövq verdi. Əminəm ki, bizim tamaşaçılarımızın da diqqətini çəkməyi bacardınız. Bir daha minnətdarlığımı bildirəm, sonunda sözü olan varsa buyura bilər. Mən əvvəla çox təşəkkür edirəm, minnətdarım sizlərə. Burada iştirakçıların hər kəs qalibdir, sizin bu layihələriniz, belə intellektual layihələriniz tez-tez olur, biz buna yaxından əməkdaşlıq edirik və bilirik. Belə layihələrinizin daha davamlı olmasını arzu edirəm və çox sağ olun, minnətdarıq ki, bu cürə şərait yaradırsınız, rayonumuzda bu verilişləri həyata keçirirsiniz. Çox sağ olun, minnətdarıq. Biz də minnətdarlığımızı bildiririk, fikirləriniz var. Çox sağ olun, biz də minnətdarlığımızı bildiririk, sizin televiziya kanalına uğurlar diləyirik, yeni-yeni uğurlu layihələr arzulayırıq. Mən də özüm daxil olmaqla bütün intellektual oyunun iştirakçılarına hər birinə can sağlığı arzulayıram və gələcəkdə oynayacaq iştirakçılara da bildirmək istəyirəm ki, əsas iştirak eləməkdir. Uduzmaq, həyatda uduzmayın. Əlbəttə ki, dəyərli izləyicilər, bugünlük efirimizi burada yekunlaşdırıq. Əgər siz də Bankir layihəsində iştirak etmək istəyirsinizsə, yaşı 16-dan yuxarı olan hər kəs bizə müraciət edə bilər. Şəxsən elə mənə sosial şəbəkələrdən yaza bilərsiniz. Televiziyaya yaxınlaşa bilərsiniz, televiziyaya yaxınlaşın. Verilişdə iştirak etmək istəyiniz haqda məlumatı bildirin. Biz sizinlə əlaqə saxlayacaq, amma bu yarış sadəcə 16 yaşdan yuxarı olan şəxslər üçün nəzərdə tutulub. ARB Aran TV-nin efirində Bankir layihəsini bugünlük yekunlaşdırıq. Növbəti həftədə qismət olsa görüşərik. Hələlik.